2011-ci ildə mən yüksəkdən yıxılaraq, yəni sağlamlığımı itirdim, əl arabasına düşdüm. Artıq may ayın 18-i, yəni dünən mənim 6 yaşım tamamlandı. Yıxıldığımdan düz 6 il keçdi. 2014-cü ildə mən yavaş-yavaş başladım nələrləsə məşğul olmağa. İlk olaraq idman sayəsində başladım. Çünki özüm də gənc yaşlarımda idmanla çox məşğul olmuşdum. İdmansız özümü təsir edirdim. Həm də ki, yəni oxuduqlarıma, öyrəndiklərimə görə ki, mənim xəstəliyim yeganə sağalsa, idman sayəsindən sağala bilər. Yoxsa başqa həkim tibbindən yox. Milli Paralimpiya Komitəsinə müraciət edirdim. Onlar mənə dedilər ki, insanda yəni baz olanda yönləndirmək asandır. Bir var ki, sıfırdan başlayacaq, bir var ki, bu taktikalar səndə, bu idman səndə olub. Amma sadəcə bunu yönləndirmək lazımdır. Məni məsləhət gördülər ki, Milli Paralimpiyanın ava çəkməklə idmanla məşğul olsan daha yaxşı olar. 2014-cü ildə mən başladığım məşqlərə xırda-xırda. 2015-ci ildə ilk mənim yarışım keçirildi Milanda. Ondan qalaq məncə çevirdə xırda yarışlarda olmuşdum, amma yəni xarici ölkələrdə ilk olaraq yarışım Milanda oldu. 43 ölkə arasında çıxış etdim, onda 7-ci yerə düşdüm. Birinci, yəni bu hadisa kəşfiyyatlı bir xarakter taşıyırdı ki, bir idmansın ki, xarici ölkələrdə təmsil olmalı, nələr söhgənmək üçün görmüşdü. Yəni, qısa olmadı, ilk 7-ci yerə düşmək, bu növcü ölkəmiz üçün böyük bir ölkələrdən biri. Ondan sonra 9-cu prezident kubokun İngiltərədə keçiriləndə bizim ölkədə 7 ölkəri təmsilçilər vardı. Mən orada birinci yerə çıxdım. Bizim ölkədə, yəni İngiltərə şəhərində gözəl bölgələrimizin bir olan İngiltərə şəhərində birinci yerə çıxdım. Həm müəyyən sağlamlar arasında, həm əllər arasında. 2016-cı ildə Fransada keçirilən dünya kubokuna qatıldım. Final C-nin qalib oldum. Yəni, final C-nin qalib olmaq 6-cı yer deməkdir. Yəni, bir pilləcə ilə düşmüşdüm. Bu, həm də reytingi göstərir ki, dünyada yəni 6-cı yerə dayanmışsam, mənim idmanım üzrə. Fevral ayıydı. Başladıq bu peşəyə öyrənməyə. 7 ay oxudum. Həm rəssamlıq kursunu 7 ay, 7 aydakı olma səbəbini. Oxuyub qutarandan sonra xırda-xırda başladım bu işlərlə məşğul. İndi hal-hazırda gördüyünüz kimi mənim harca 110-dan çox əsərim var. Mənim həyatımda hal-hazırda 50 ilə böyük bir problem deyil. Çünki insan düşüncüyünlə, zəkiyinlə, həyata baxanda, həyata bağlanında onlara atlatmalı olur. Biz də Azərbaycanda 50 olan insanlara şəraitdə çox azdır, həddindən artıq azdır. Adətli qurumlardan və ölkə başçısından gələk, ölkə məmurlar, yəni bu işlərə son vaxtlar belə nəzərət artırıblar, amma daha çox alsalar daha yaxşı olar ki, çünki ölkəyə gələn turizmlərin içində də 50 olan insanlar var ki, Azərbaycanda hərəkət edə bilmir. Mən sizə bir dənə, bax, çox yox, 20 metr ətrafında mən göstərə bilərəm ki, bax, bir dənə düz məndən 10 metr qabaqda 4-5 dənə pilləkən var. Tutaq ki, mən o tərəfə, qonşuluğa getsəm, gedə bilmişəm. Gördüyünüz kimi, 10-15 dənə pilləkən var, heç bir əldə bir iz yoxdur. Sol tərəfimiz onun kimi, mən kömək nəticəsində bu gün bura gəlib çıxıram. Ona görə də ki, yəni, müəyyən yerlərdə 50 olan insanlara şərait yaradılırsa daha yaxşı olar. Tutaq ki, bir insan gəlir oradan bir dənə iş istəyir ki, bunu mənə verin. Köməyim olmayanda məcburam o işi özüm gedib verəm. Deyə bilməyəm ki, siz götürün. Belə çıxanda belə qürüf qalırlar. Sonra sağ dedilər ki, özüm görürsən bu işləri. Deyirəm ki, bəli, yəni gördüyünüz taxtadan yağlı boya və taxta nə varsa mənə məxsusdur. Yəni, kukladır, güldürlər mənə məxsus deyil. Amma ki, taxta işi, yağlı boya işi hamısı mənə məxsus olduğu üçün. Deyirlər ki, necə çatdırırsan? Hələ özüm-özümdə deyirəm ki, siz bilmirsiniz mən idmançıyam. Siz bilmirsiniz ki, mən aparcılıq edirəm. Siz bilmirsiniz ki, mən şov verirəm. Bilmirsiniz, ailə sahibiyəm. Bu arada deyirlər ki, yəni bir insanın bu qədər işi çatdırmaq mümkündür.
elm insanın əsas həvəsi olsun, daxil olsun, xarici boş şey. Mən tam olaraq 3 ildən çoxdur mübarizə apardım ki, yəni 50 olan insanların cəmiyyətə inteqrasiyası. Bu mübarizəni aparmışam, aparacaqlar.